Axşamınız xeyir olsun, dəyərli izləyicilər, hamınızı xoş gördük. Bugün Milli Şuranın martın 31-i saat 15:00-da Bakıda məhsul stadionunda keçirəcəyi mitinq haqqında və ümumən ölkədə baş verən hadisələri Milli Şuranın Koordinasiya Mərkəzinin üzvü Gültəkin Hacıbəyli ilə müzakirə edəcək. Gültəkin xanım, xoş gördük sizin. Təşəkkür edirəm. Mən də sizi Azərbaycanda bizi dinləyən, bizə baxan hər kəsi salamlayıram. Gültəkin xanım, bu günlərdə çox ağır bir hadisə baş verdi Bakıda. Bir yol qəzası oldu və orada bir yaşlı qadın dünyasını dəyişdi və buna hökumətdən reaksiya, dərhal reaksiya gəldi. Daha doğrusu, millət vəkilindən bildirir ki, heç bir qadın, yaşlı qadın işləməyə məcbur edilmir. Azərbaycanda yəni yaşlı qadınlar nəyə görə orada işləyirlər? Yaxşı, məcbur edilmirsə, öz istəkləri ilə niyə orada işləyirlər? Səbəb nədir? Azərbaycan doğrudan da ürək dağlayan bir mənzərə idi. Həm də ona görə ki, bu əslində Azərbaycan qadınının acı taleyinin bariz bir nümunəsi idi. Biz bir neçə gün öncə sizlə söhbət edə əsnasında Azərbaycan qadınlarının taleyindən danışdıq və mən orada qeyd elədim ki, Azərbaycan qadını qədər bəlkə heç kim bugün Azərbaycan cəmiyyətində əzab içində deyil, məşəqqətlər içində deyil. Və cəmiyyətdə olan bütün eybəcərliklər, bütün haqsızlıqlar, bütün ədalətsizliklər, bütün sosial bəlalar birinci növbədə qadını vurur. Bax, bariz bir nümunədir. Mən bildiyimə görə həmin xanım yaşlı qadın deyil, gənc bir xanımdır və iki körpə övladı yetim qalıb, iki övladını həmin qadın evdə qoyub, böyük ehtimalla yiyəsiz qoyub, sahibsiz qoyub, qapını həmin o iki körpəsinin üstünə bağlayıb və millət vəkilinin qeyd elədiyi kimi heç də kefindən, heç də yaxşı günündən, heç də küçə süpürməyi, aeroport yolunu süpürməkdən zövq aldığı üçün deməli bu yola baş vurmur. O qadının böyük ehtimalla evdə övladı acılıq işindədir. O qadın övladına yavan çörək qazandırmaq üçün, övladının ən elementar minimum ehtiyacını ödəmək üçün deməli əlində süpürgə küçə süpürməyə məcburdur, məhkumdur. Və bu, buna görə də yəni vəziyyətin, bilirsiniz, vəziyyətin dramatikliyi, vəziyyətin ağırlığı bir yana. Amma Azərbaycan hakimiyyətinin təmsilçilərinin, millət vəkillərinin, Azərbaycan xalqına, Azərbaycan qadınına bu cür aşağılayıcı münasibəti insanı ondan da çox yandırır. Axı, hansı bir qadın xoş günündən, yaxşı güzaranından 150 manata görə, 170 manata görə, 130 manata görə əlində süpürgə alıb sürət həddi 120 deməli kilometr olan saatda 120 kilometr olan yolu sürər. Hansı bir qadın iki körpə övladını evsiz qoyub küçə süpürməyə gedər? Hansı qadınların küçə süpürən qadınlarımızın əksəriyyəti ağbircək analardır, yaşlı xanımlardır. Hansı qadın, ağbircək qadın evində normal pensiyasını aldığı halda evində oturmaq əvəzinə, nəvələrinlə oynamaq əvəzinə, nəvələrinə qayğı göstərmək əvəzinə deməli küçə süpürməyə gedər. Bu ancaq və ancaq həmin həyat, qadının həyatının faciəsidir. Əslində, bütövlükdə Azərbaycan faciəsinin bir göstəricisidir və mən çox təəssüf eləyirəm və mən çox acıyıram ki, bilirsiniz, belə bir vaxtda millət vəkilləri belə bir fikir səsləndirirlər. Digər bir tərəfdən, Azərbaycana 200 milyarddan artıq neft sərvəti daxil olub. Dünyanın hansı ölkəsində küçəni qadınlar əlində süpürgə süpürürlər? Bəli, Moskvada bu var. Moskvada da bunu ruslar eləmir. Bunu siz çox yaxşı bilirsiniz. Bunu bizim Rusiyayla əlaqəsi olan vətəndaşlar bilir. Moskvada da o küçəni Tacikistandan çarəsizlikdən gedən o bədbəxt insanlar, taciklər, özbəklər süpürürlər əllərində süpürgə. Siz Moskvada çox təsadüf hallarında, Rusiyada çox təsadüf halında əlində süpürgə küçə süpürən rusa rast gələrsiniz. Yəni hətta Rusiyada belə deməli vəziyyət yoxdur, belə hallar yoxdur. Bu baxımdan mən hesab eləyirəm ki, bu cür bir tərəfdən analoqu olmayan inkişaf etmiş bir ölkədə, yəni ən az Azərbaycan hakimiyyəti buna iddialıdır ki, Azərbaycan analoqu olmayan inkişaf edir. Bir ölkədə bir qadın, bir gənc qadın, körpəsi olan bir qadın, bir ağbircək ana